Qul olma sosial şəbəkələrə. Milyonlarla insan əsir olubdur dünyada sosial şəbəkələrə. Çoxunun ağlında kəsir olubdur, qurşanıb min cürə mərəkələrə. Qul olma sosial şəbəkələrə. Sosial şəbəkə xəstəsi çoxdur, bu cür xəstəliyin çarəsi yoxdur. Xarakteri öldürən zəhərli oxdur dünyanın sosial şəbəkələri. Qul olma sosial şəbəkələrə. Gah Instagramda, gah TikTokdadır, ya Facebookdadır, ya YouTubedadır. Mincir fırıldaqdır, mincir hoqqadır. Bu bir xəstəlikdir, hamı şoqdadır. Qul olma sosial şəbəkələrə. İnternet hər kəsi çox pis dəyişdi. İnternetə alidə pis vərdişdi. Əxlaq, şərəf yoxa çıxdı. Nə işdi? Zəmanə düşmür yoluna, təkərə. Qul olma sosial şəbəkələrə. Heç kim vermir bir-birinə mazalı. Hamı TikTokdadır, cavan qocalı. Həm özü, həm evi, həyat bacalı. Burada yada düşməz heç vaxt xocalı. Qul olma sosial şəbəkələrə. Yalan ayaq tutub yürüyür burada. Güçsüzlər güclünü sürüyür burada. Şər, böhtan dünyanı bürüyür burada. Fələk çox qoyunu verəcək burada. Qul olma sosial şəbəkələrə. Pendiri yaxşı saxlayan dəridir. Ən pis zərbə mərdimazar şəridir. Bilinmir burada kim, kimin əridir. Ağıl insanın zeynəti zəridir. Qul olma sosial şəbəkələrə. Hamı olubdur internet xəstəsi. Bu internet ram edibdir hər kəsi. İnternet çoxunun ruhu, nəfəsi. Hətta internetsiz heç çıxmır səsi. Qul olma sosial şəbəkələrə. Burada hamı bir-biri ilə yarışır. Çoxu məşhur olmaq üçün çalışır. Kimi düşmən olur, kimi barışır. Hərdən məssə bitir, ara qarışır. Qul olma sosial şəbəkələrə. Gizli sirlər açdı, eyiblər sərdi. Çoxu nə istəyir, bilinmir dərdi. Seçilmir dünyanın gədası, mərdi. Unutma, bu dünya gəldi gedərdi. Qul olma sosial şəbəkələrə. Meyl etmə arağa, pivə çaxıra. Bulaşarsan hər çirkaba, paxıra. Savadsızı göndərərlər naxıra. İnternetsiz kim qalıb ki axıra? Qul olma sosial şəbəkələrə. Görmüsən mi erkəkdən süt sağla? Qulaq assan hər söylənən nağla. Heç gəlməzsən ömrü boyu ağla. Görün bu dünyanı tamam dağla. Qul olma sosial şəbəkələrə. Hey çoğalır savadsızlar dəstəsi. Kimi sərvət, kimi şöhrət xəstəsi. Şəbəkələr xəstə edib hər kəsi. Salır təzyiqə, infarkta, şəkərə. Qul olma sosial şəbəkələrə. Kimi gəlib düşüb doğma elindən. Kimi boğulur şəbəkə selindən. Kiminin telefon düşmür əlindən, daş olub təsbihə, çərəkələrə, qul olma sosial şəbəkələrə. Biri istəyir dünyanı batıra, atı, eşyəyi döndərə qatıra, hipnoz edə, insanları yatıra, get göstər başını psixiatra, qul olma sosial şəbəkələrə. Başı üstündə gəzdirən bədəndir, hərə bir ağla qulluq edəndir. Bunca ağılsızlık söylə, nədəndir? İnanma hər şirin sözə, şəkərə. Qul olma sosial şəbəkələrə. Elm ilə insan yetişər kəmala. Satar onda hər məqsədə, amala. Xoşbəxt odur bu həyatdan kəmala. Zahir olsan döndərərlər nökərə. Qul olma sosial şəbəkələrə. Uğur qazanılır ağıllı başla.
Alsa ölçülmür sərvətlə, yaşla, şəbəkələr zəiflədən yaddaşla, salmaq olmaz bir hər işi təkərə, qul olmaz sosial şəbəkələrə. Çoxu internetə əsir qul olub, boz eşyəyə palan olub, çul olub, insanları ram eyləyən pul olub, qoca qarı, cavan gəlin, dul olub, qul olma sosial şəbəkələrə. Şair buna küyə gedən səs dedi, de, xardandı səndə bu həvəs dedi, daha bəsdi, bu söhbəti kəs dedi, internetdən xəstə oldun, bəs dedi, qul olma sosial şəbəkələrə. Onuslu, hər sözün dürdü, incidi, bəlkə kimsə səndən küstü, incidi. Vicdan, şərəf, qeyrət ən birincidir. Müdrik ol, uyma hər mərəkələrə, qul olma sosial şəbəkələrə. İlqar, İlqar baş ağarır, saça düşürdən. Kimsə zərər görməz hikmətli sözdən. Heç vaxt interneti gəl salma gözdən, hazır ol gələcək təhlükələrə, qul olma sosial şəbəkələrə. Hazır ol gələcək təhlükələrə, qul olma sosial şəbəkələrə. Qul olma sosial şəbəkələrə.